Deyir elə darıxıram qərib ölkədə. Qanadım olsaydı inan bəlkə də versəydilər mənə o ixtiyarı, gecə ilə uçardım vətənə sarı. Qəriblik yazılıb mənim ömrümə. Kəndim, kəsəyim düşüb yadıma. Bilmirəm nə qədər qalıb ömrümə. Nə atadan doydum, nə anadan. Mənə burada qıyma məni yaradan. Gedin vətənə bir çiçək dərin. Verin quşlara, bizə göndərin. Həsrətin çəkdiyin neçə illərin ruhu oxşasın biz qəriblərin. Ay Kərbalay, necə də göynəyir burnumun ucu. Gecələr gözümə yaş dolur acı. Dururmu təndirimiz, anamın sacı? Özüm buradayam, fikrimsə orada. Neynəyir qardaşım, neynəyir bacım?